Türkiye Prezidenti Recep Tayyip Erdoğan Bartın vilayetinin Amasra rayonunda partlayış baş veren mədənə Fövqəladə Vəziyyət rayonuna baş çəkib. Xəbər verilir ki, burada qurulan böhran idarə etmə mərkəzində dövlət başçısına partlayışın səbəbləri barədə məlumat verilib. Bildirilib ki, mədəndə ümumilikdə 110 işçi olub ki, onların da 49-u riskli bölgələrdə yerləşib. Axtarış xilas etmə işləri nəticəsində 58 nəfər qurtarılıb, 41 nəfər dünyasını dəyişib. Jurnalistlər qarşısında çıxış edən Türkiyə Prezidenti Recep Tayyip Erdoğan yaşanan insan fəlakətinə görə xalqa başsağlığı verib. Yaralılara şəfa diləyib. Prezident əminliklə bildirib ki, dünyasını dəyişən mədəncilərin ailələri dövlətin qayğısında olacaq. Xəstəxanalara yerləşdirilənlərin müalicəsi davam edir. Qeyd edək ki, partlayışla bağlı cinayət işi açılıb, tədqiqat aparılır. Sonda onu da qeyd edək ki, Bartində baş verən mədən faciəsindən sonra atasının xilas edilməsini gözləyən gəncin sözləri ürəkləri parçaladı.